18 iyul 2020-ci il tarixində qoşulmama hərəkatının əlaqələndirmə bürosu Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan-Ermənistan sərhədində hərbi təxribatı ilə bağlı kommunike qəbul edib. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən Pravda.az-a daxil olan məlumata görə kommunikedə qoşulmama hərəkatının üzv dövlətləri Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan Silahlı Qüvvələrinin mövqelərinə qarşı artilleri qurğularından istifadə etməklə iki dövlətin beynəlxalq sərhədi boyunca hücumunu qətiyyətlə pisləyib. Bu insidentin bölgədə hərbi gərginliyin artmasına və çoxsaylı itkilərə səbəb olduğu vurğulanıb. Qoşulmama hərəkatı əlaqələndirmə bürosu Ermənistan və Azərbaycan arasındakı münaqişənin BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında həllini dəstəklədiyini bir daha təsdiq edib. Qoşulmama hərəkatı üzv dövlətləri Azərbaycan Respublikasının müstəqilliyi, suverenliyi və ərazi bütövlüyünə bir mənalı dəstəyini bildirərək Azərbaycan Respublikasının öz ərazi bütövlüyünü bərpa etmək məqsədi ilə göstərdiyi səylərlə həmrəy olduqlarını ifadə ediblər. Beləliklə də qoşulmama hərəkatının 120 üzv dövləti Ermənistan Silahlı Qüvvələrinin iki ölkə sərhədində son hərbi təxribatı və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı ədalətli və beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanan mövqeyini ifadə edib.